İran da Azərbaycan səfirliyinə qarşı olan bu xain baskını şiddətlə qınayıram və lənətləyirəm. Neçə aylardır ki, İranın rəsmi qəzetlərində, televiziyalarında, rəsmi şəxslərinin dilindən Azərbaycana qarşı nifrət dolu mesajlar verilir. Azərbaycan düşmən obrazında İran cəmiyyətinə təqdim olunur az qala azərbaycanlı və azərbaycanlılar azərbaycan cəmiyyətini şeytan elan ediblər. Bax bu xayın basqın da bu təbliğatın nəticəsidir. Və İran dövləti təbii ki bu hadəyə məsuliyyət daşıyır. Xeyr, tam onlar ağır məsuliyyət daşıyır çünki onlar bilirdilər ki bu cür təbliğatın bu cür düşmən obrazı yaratmanın Azərbaycan a qarşı 24 saat Püsturulan nifrətin nəticəsi olmalı idi. Nəticəsi olacaqdı. Əgər onlar bunu bilmirdisə, bu yalan olar. Nə etməli idi? Azərbaycan səfirliyinin mühafizəsini lazımi qaydada təşkil etməli idi, amma bunu etmədi. Çox üzgünəm. Çox pisik və bütün Azərbaycan insanlarına da başsağlığı verdik. Çox üzgünük və Milli Cəfə partiyası olar arda. Bir parlament partiyası olaraq da, mən də partiyanın sədri kimi bir millət vəkili olaraq bu xain hücumu, baskını şiddətlə qınayıram və lənətləyirəm.